Laçın dəhlizində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi postların sökülməsinə başlanılıb. Söküntü işlərinə avqustun 23-dən start verilib və davam etdirilir. Müvəqqəti postlar Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanata əsasən Qarabağla Ermənistan arasında əlaqəni təmin edən yeni hərəkət marşrutunda quraşdırılacaq. Həmin görüntüləri təqdim edirik. Ruslar söylədi o titlərini sökürlər indi. Onda orada kasa da.